Elnur yenidən onlara ekskluziv klipini təqdim elədi. Bakı kəndlərinin birində çəkilən bu klipdə Elnur əməli başlı Bakılı Qaqaş rolunu oynayır. Onunla bərabər heç bilirsiniz kimlər bu klipdə çəkilib? Bunu bilmək üçün sujetə baxmaq lazımdır. Özəl işlərini hər zaman onlarda təqdim edən Elnur Məmmədovun növbəti klipini sizə təqdim edirik. Nə var? Işıq var, və həyət. Bəli, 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 bəli. Qonşunun oğlu klipi. İnşallah onlar da izləyin. Klipdə rol alan tüm dostlarım yanımdadır, bax buradadır. İntiqam, ehtiram, mehriban. Qonşunun oğlu duetinə Bakı kəndində çox maraqlı bir klip çəkdirən Elnuru siz hələ belə görməmişdiniz. Orada belə Bakınski barin. Zirədə çəkilib, həqiqətən də çox gözəl. Mən zirəllərə salamlarımı göndərəm. Zülfü dayıya təşəkkürümü bildirirəm. Zülfü dayının həyətində çəkildi. Çox əziyyət çəkdilər. Həci xanım orada yemək, içmək. O qədər gözəl. Bakı süfrəsi, axı xəmir süfrələri çox gözəldir, maşallah. Çox dəyərli dostum Rahid Abbasov çəkib. Çox gözəl də bir klip çəkib. Mehriban, sənə təşəkkürümü bildirəm. O klipdə gördüyünüz bir çox epizodlar, fikirlərin, deyərdim ki, çoxu elə hamısı Mehriban aid idi. Zövqəyimiz demək olar ki, üst-üstə düşdü o klipdə. Mini film ərsəyə gətirən duet ortaqlarına artıq təkliflər də gəlir. Artıq mənə şəxsən təklif gəlib ki, bu klipi kino kimi çəkmək, yəni biz rastlaşsaq, bir serialı, bir yəni seriyadan ibarət bir kino olacaq. İnşallah. Sevgiyə inanıram, yoluna boylanıram, sevgiyə inanıram, yoluna boylanıram. Məşhurlarla bol olan klipdə kimlər var, kimlər? Çox dəyərli bizim xalq artistimiz Nuriyə xanım Əhmədova da çəkilib. Mənim üçün şəxsən böyük bir xoşbəxtçilik idi ki, belə böyük bir sənətkar yanında bir rol almışdı. Klipin ləzzəti yoxdur. Əsas orada mən kömək eləmişəm. Bəli, qardaşlar, mənim dostlarım rolda olub orada. Həri, Yəməmmədov, TikTok-a, İslamov, TikTok-a. Orada klipdə qızın qardaşı idmansı olur, mən ona dasvidanə demişəm. Yalan deyirlər, mən orada cümlə düşəndə heç köpənə yaxıdım. Klipdə deməli xanım, gözəl bir epizod var, yəni maşının xotlaya bilməni. Ömrü boyu cipsiran adam oturub maski bizə. Dostumuzu da arda qoymadım. İçində mətanətin qonağı olan Elnura sürpriz tort da hədiyə etdilər. Elnur, səni təbrik eləyirik. Növbəti yaşını addımladın. Təşəkkür edirəm. 32 yaşımı onlarla keçirdim. Var olun onlar. Həmişəki kimi birsiz, yeksiz. Uğurlu işlərə imza atmaqda davam edən Elnura yolun hər zaman açıq olsun deyirik.